Manafın damla haqqında açıqlaması diqqət çəkdi. Kanala abunə olmağı unutmayın. Mənim şou aləmində ən çox hörmət etdiyim, ən çox sevdiyim və ən biç dediyim müğənni damladır. Milli Az Bakı Vaxtı Az'a istinadən xəbər verir ki, bu sözləri müğənni Manaf Ağayev həmkarı damla haqqında danışarkən deyib. O damlanı yerə göyə sığdırmayıb. Belə siyasət yoxdur da, heç kimə cavab verməz. Çox bic müğənnidir. O birlərsə isə, bir söz dedinsə başlarlar danışmağa. Adam zamanla başa düşür. Kaş mənim indiki halım əvvəl olardı. Heç bir səhv etməzdim.